Salam əziz izləyicilər, bu gün sizə İsmayıllı rayonunun Cülyan kəndində yerləşən bir evimizi təqdim edirik. Bura evin həyətidir. Yaşıllıq, gözəl, gül çiçəyi ilə zəngin, səfalı bir həyəti var. Yerlənçək, həmçinin uşaqlar üçün kaçelli. Həyətdə manqal, şiş, samavar, hər cür avadanlığı var. Ev Cülyan kəndində təbiətə yaxın ərazidə yerləşir. İstirahət mərkəzlərinə, gölə, şəlaləyə, meşəyə həmçinin yaxındır. Ev 3 otaq bir zaldan ibarətdir. Bura evin zal otağıdır. Gördüyünüz kimi geniş, işıqlı bir otaqdır. Evdə televizor, internet, hər cür şərait var. Bura evin birinci yataq otağıdır. Ümumilikdə 10 nəfərlik yataq yeri var. Bura ikinci yataq otağı. Bura isə üçüncü yataq otağıdır. Bura mətbəxdir. Xaladelnik, paltaryan, həmçinin isti soyuq suyu daimidir. Hər cür qab-qacaq da var. Bura isə evin sanitar qovşağıdır. Evimiz həm günlük, həm aylıq kirayə verilir. Maraqlananlar bizimlə əlaqə saxlaya bilərlər.